Hörmətli izləyicilər, mayanın üçündə TV5 Nəsirbaz yolundayıq. Yollar çox pisdir. Bir qreyder gözləyir axşama. Sel düşüb, yəqin ki yolun çox hissəsi belədir. Məcburəm, aşımızı vurmuşuq kesilməz yollara. 5-ci selav dışı kesirik. Yol daşıran zıngılından doludur. Bu da verdi. Necə olacaq bu işlərin axırı? Yaxşı olar. Hədi. 6-cıdır bu. Sayarsan görək. Necə olsun sel düşür. Nəsirbaz kəndinə qədər necə dənə sel alır? Sel doldurur. 7 saymaq olar. Olar. Hələ qar da var yolda. Yəni dolunun izləridir. Videoda keyfiyyət olmaz. Videoda deyirəm keyfiyyət olmayacaq. Niyə? Boyda silkələnmadan olmaz. Oğuda keyfiyyət yoxdur. Videoda necə keyfiyyət? Silkələnmə məndən asılı deyil. Salamat gedək çıxaraq. Videoda keyfiyyət axtarma. Yolda keyfiyyət axtar. Buraları da yüyüb dağıdım. Yamaçlara bax sən hələ bir. Qatdaq malına baxsan. Məni seçsən. Kameranın ışığı yanır deyəsən. Zaleskam çox gedədir. Onu kim yandırıq elə? Hava bulanıqdır, bacı onu cür avtomatik yandır. Video çəkilsə ki, mümkün deyil onu söndürmək. Yolun kənarındakı dolu toplularına bax. Möhkəm dolu yağı be. Axşamdan bu tərəfə əriməyibsə demək. Deyə yağmadı. Yox. Deyir yox. 5-6 sandım yəqin ki burada dolu. Bizə insan düşdü. Ağaç butağa çox ziyan vermədi. Verdi. Verirdi, yarpaq lazım. Yarpaq yoxu, bütün çakalalar tökülübdü, alça, əri. Yolları ən aşağı skorusuna gedirik. Bu yollar heç bu tempindən getməmişdik. Yuxarılara idi, çox yağmıyor. Yox, yağırdı buna. Möhkəm yağırdı. Dəqiqə çevirir kameranı öz doğma biz olursa, eğer yol demek mümkünse. Sanki bir çaylağın içiyle gidirik. Sel kopup sonra sel dayanır. Ondan sonra kalan xarabalıqdır. Yolda bir damcı torpaq koymuyor. Bu daşa çıkardı. Bu yavaş. Ağa bax, sulu düzə. Tivinin kəpşəni də oranı doğru tutub yamaçda elə də qaldı. Qəşək darad məlum, sənə qəşəkdir. İndi oradakı heyvanlara heç də yaxın deyil. Heyvanlar odadır. Orada olmamış hala gedəcəklər, onların daim iş yeridir. Dizlərdə yenə də oldu qalıb. Qazı reçənə razıda sonra ayrıldı. Aynen. Qoşmuşdum da. Qoşdum o daşların üstünün razıda sonra gələ bilməz. Gərək qaz verəm. O da maşını da alır. Demən təkəri qalmışım, antar Harada?
Çok şanlıyım. Ya olan işte. Güzelecek de, yavaşma. Yavaş yavaş. Maşını zedelemedin? Yok, eşini bir tezahattım. Aras malım da yeni maşını alıp bunu tebrik ederim. Niva beylenir bu yollarda gelen. Sağ ol. Yarışacağız. Yarışabilirsin mi bizine? Yok, size hala satan var mı? Zahd ediyor. Zahd ediyor. Et, uyma şeytana. Bana da çekti abi. Biz de sanmıyorum. Salondaki konaklarımız. Azer malı. Eyvallah o da. Araz malı. İsmailov. Çok sıçarıyorsun ama sonra bana diyorsun ki böyle. Taşlar. Sen süren el abil pambuk üstünde sürün. Tamam sürem. Yol pis günde. Alakamız var idi. WhatsApp'tan yazdık ki. Bir daha qonaq. Bütün günü Fətta Malının videolarını yazsan. Buradan salam göndər. Abdinova. Dağlıq əraziləri keçdi indi. Dənizlə gedəcək. Ağır yandım paraşütü. Nivanın bir variantı var. Niva Reka. Eşitmisən o? Çayda da gelir. Niva Ozera da var. Niva Mori. Yok, Niva Kıyan. Hani dediğim sen zarafat al. Kuruyla gelir sonra gelir denize. Suyla da gelebilir galiba. Niva Reka. Suyla mı da gelir? Onda cere teşerini aşmaz. Bak ben dediğim amallı başlayacak. Diyelim buralara biraz az düşüyor. Bir əriyik, bəlkə kanaldan gedib, yolu çox dağılıqdır. Torpağı yumuşaq torpaqdır əriyə. Təşəl sürüşürsən. Mən sürüşmürəm, maşa sürüşürsən. Yuxuda görmüşdüm, mən buranı uça-uça gedirəm. Arxalıyorsun. Keçən həftə gördüyün yox. Sən görmüşdün o yuxunu. Yox, sən gördün ki, belə aşıb sonra... Mən aşmış görmüşdüm. Sonra ətələrim düzəldi, sonra davam elədim yolumu. Mən görədim belə bir şey. Size eyni görmüş, de eyni. O da olacak. Bunun için olmazsa, ekler düşür. Yolun en yakışı yerini bırak. Tekele burada bu çabuk gider. Yerini buraya yağmıyor. Burada öyle eyni yine aşağıda kimi yağıp yolları kanal edip sel. Akşama Ordubad rayon yol idarəsindən bir greyder gözləyirik. Gələcəyinə 100% əminik. Bizi heç vaxtlarda qoymazlar. Açın yeri ne? Fatta malı. Bugün bakırdım. Donuzların işgalından söhbət edirsən. Donuzların işgalı. Əlimə gitsən, setkadır, dəmirdir. Nə də aparıb bastırıram. Yamazlar ki, donuzlar gəlməsi. Dikanlı martırsın. Dikanlı martından keçə bilmir. Nədən istəsə keçər? Mən ki, onu elə gördüm. Keçə bilmir. Mənim açın yerim var, ora çəkmişəm, hər yeri dağıdım. Sən bəlkə ondan müqavilən var, bu il dəyməsin demir. Versin ki bize yol, bir defa da biz ona yol verek. Genelde yakışı yerde karşılaştık, yaman kasak değildi, çektik kenara. Genel olarak aynı yerde karşılaştık. Haa, sel düşmüyüb deyirik. Sel buralıb, əməlli başlı düşüb. Yolu da çək, yolu da.
laptop yamandı mən gelsə bundan yaxşıdır. Heç olmasa laptop yoxdur kənarda. Sağdan gel. Sağına soluna. Sağ. Bəlkə girəyiz yolumuza. Sağ dedim, sola getdi, hatta qaldı. Mən heç məktəb vaxtından sağım nasıl olduğunu bilmirəm. Bir yaşlı. Bir yaşlı. Bir yaşlı. Bir yaşlı. Bir yaşlı. Bir yaşlı. Bir biraz sağa sola sürüşecek. Sətin hissəsin gəldi, qalan yerlər yaxşıdır. Bir şey çəkə bilmirsən video? Belə də. Sağ olun, hörmətli izləyicilər. Gündəlik çətinliyi ilə qarşılaşırıq. Qorxmuruq. Hatta işimizi də yüngülləşdirə bilərlər. Salamat qalın.